Gayri neft sahəsinin inkişaf etdirilməsi müasir iqtisadi tələblərdən biridir və hazırda diqqət mərkəzindədir. Münbit torpaq ehtiyatları ilə zəngin olan Azərbaycanın iqtisadiyyatının inkişafı, kənd təsərrüfatına sərmayələr ayrılmasını və yeni texnologiyaların tətbiqini tələb eləyir. Son zamanlar geniş tətbiq olunan intensiv bağçılıq müasir, qənaətçil və səmərəli üsul olmaqla yanaşı, bu sahədə xüsusi avadanlıqların istifadəsini gündəmə gətirir. Lakin həmin avadanlıqlar Azərbaycanda istehsal olunmadığından fermerlər onları xaricdən almaq məcburiyyətində qalırlar. Bunu nəzərə alaraq, MEDAQ şirkəti öz peşəkar mühəndislik və qəlibçilik ənənələrinə güvənərək xüsusi kənd təsərrüfatı avadanlıqlarının yerli istehsalına başlamışdır. Ağacların dibini dərmanlama cihazı. Meyvə bağlarında və üzüm sahələrində alaq otları məhv edən dərmanların səpilməsi üçün nəzərdə tutulmuşdur. Dərmanlama qurğusu traktorun önünə taxılır və kabinədən elektrikli hərəkət sistemi ilə idarə olunur. Magistral və kənd yollarında hərəkəti rahatlaşdırmaq üçün bu cihaz yığıla bilir. Dirək papaqcığı. Dirək papaqcıqları dirəklərin istifadə müddətini əhəmiyyətli dərəcədə uzadır və hətta dirəklərin 30%-ə qədəri sıradan çıxsa belə, digər sağlam dirəklər vasitəsilə dayanıqlıq təmin olunur. Ehtiyac duyulduqda, məhsulu dolu vurmasından və quşlar tərəfindən tələf edilməsindən qorumaq üçün papaqcıqların üzərinə xüsusi tor məhsulu quraşdırılır. Kronşteyn. Dirək qurğunun davamlılığını təmin etmək üçün kronşteynlər pazlarla bir yerdə quraşdırılır. Kronşteyn, cərgə boyu bərkidilmiş dirəklərin üzərində məftillərin dartılmasına xidmət edir və dirəklərin düz saxlanmasını təmin edir. Ağac bağı. Ağacların düzgün inkişafını təmin etmək üçün əkin zamanı ağac bağından istifadə olunur. Onların küləyin, güclü yağışın təsiri ilə əyilərək qırılmasının qarşısını alır və plastik hamuddan fərqli olaraq ağacın gövdəsini sıxmır və onun inkişafına mane olmur. U qarmaqları, tikanlı məftillərin və digər məftil növlərinin təsərrüfatlarında taxta dirəklərə səliqəli şəkildə bərkidilməsi üçün istifadə edilir və əsasən bağçılıq və istixanalarda tikanlı məftillərin və tor çəpərlərin dirəklərə vurulmasında, izolasiya, dekorasiya işlərində və sənayenin müxtəlif sahələrində istifadə olunur. M qarmaqları, ağacların budaqlarını istiqamətləndirmək və onların inkişafını aşağıya doğru yönəltmək üçün nəzərdə tutulmuşdur. Əsasən, gilas bağlarında istifadə olunur və nəticədə meyvə ağaclarının məhsuldarlığını artırır. Plastik yeşiklər. Şirkətimiz müxtəlif ölçüdə plastik yeşiklər istehsal edir. Polipropilendən hazırlanan yeşiklərin simmetrik formada olması, onların ambarda və soyuducularda rahat yerləşdirilməsini təmin edir. İstehsal olunan yeşiklərdə meyvə və tərəvəzin, kənd təsərrüfatı və sənaye məhsullarının, çörək və un məmulatlarının, balıq, ət və toyuq məhsullarının yığılması, daşınması və saxlanılması mümkündür. Metak yeşikləri mənfi 30 dərəcə şaxtaya və müsbət 80 dərəcə istiyə davamlıdır. Kəskin temperatur dəyişikliyinə qarşı müqavimətlidir. İstifadə müddəti daha uzun ömürlüdür. Qida maddələrinin daşınmasında tam təhlükəsizdir. Rahat təmizlənə bilir, göbələk və kif məhsul əmələ gətirmir. Ağac dirəkləri. Ağac dirəklər 7-10 ədəddən bir olmaqla şitillərin bərkidilməsi üçün nəzərdə tutulmuşdur. Damcılama sulama sistemi. MEDAQ şirkəti damcılama sulama borularının istehsalına hazırlaşır. Damcılama sulama sisteminin bir çox üstünlükləri vardır. Suyu bitkinin kök sahəsinə yönəldir. Lazımi miqdarda və tələb olunan fasilələrlə təzyiqsiz verir. Ərazidə alaq bitkilərinin əmələ gəlməsinin qarşısını alır. Gübrənin düzgün və məsrəfsiz verilməsini təmin edir. Boruların tərkibindəki xlor, onların gəmiricilər və həşəratlar tərəfindən məhv edilməsinin, eləcə də deformasiyasının qarşısını alır. Torpağın tərkibini və keyfiyyətini qoruyur. Son zamanlar Azərbaycanda intensiv bağların güclü inkişafı gedir. Və bu inkişaf getdikcə bu müasir bağlarda bəzi-bəzi məhsullara Avropadan gətirməyə ehtiyac olur. Və Azərbaycanın özündə bu istehsalı olmadığına görə bugün MEDAQ şirkəti
bu məhsulatı öz boyuna götürüb və onların istihdamı başlamışdır. Metak şirkəti gələcəkdə də fermerlərə bu kimi innovativ məhsullarla dəstək olacaq.